İqbal Həsənov 1-ci Qarabağ müharibəsində iştirak edib. Danışır ki, döyüşlərdə yaralandıqdan sonra belə könüllü olaraq müharibəyə qayıdıb və baş atıcı olaraq fəaliyyət göstərib. Onun sözlərinə görə bu, onun hərbi biletində qeyd edilməyib. Ümumiyyətlə, o nə sığorta, nə əlillik təyinatı, nə də ki, aylıq müavinət ala bilir. Deyir ki, müharibə zamanı ayağından aldığı xəsarət xərçəng xəstəliyinə çevrilib. Müalicə üçün isə maddi gücü çatmır. Təfərrüatlar video reportajda. 1977-ci ildə Lerik rayonunun Siyov kəndindən anadan olmuşam. 95-ci ildə deməli, üçün işi qutarıb, həqiqi hərbi xidmətə çağırılmışam. Deməli, 190 nömrəli hərbi hissədə Gəncədə birinci, yəni 3 ay orada olub. Ondan sonra da deməli, Ağdam rayonunun deməli, Əfəti kəndinə period olunmuşam. 95-ci ildə hərbi xidmətə çağırılmışam. Birinci 190 nömrə hərbi hissə, birinci olmuşam Gəncədə 3 ay, yəni Üçübqa dövründə. Ondan sonra mən tank vızovda daxil olmuşam, yəni tank vızovda olmuşam. Ondan sonra pozisiyaya aparıblar, 100 canından 100% pozisiyada olmuşam. Və orada da yəni döyüş bölgəsində oldum. Deməli 94-də müharibə dayanıb, 95-də həmən yeməli ateşkəs pozulub, yəni vuruşan dövrümüz də olub, yəni belə çətinli əzablı günlərimiz olub. Yəni 94-dən deməli 95, 96, hardasa 96-cı ilədən pozisiyada olmuşam. Yəni əfətli ilə deməli 150 ilə 100% pozisiyada olmuşam. Və ondan sonra 97-ci ilədən hərbi xidmət 2 il, 3 aydır, 5 aydır yəni hərbi xidmətim keçib. Yəni o dövrdə də xəstələnmişəm. 96-nın axırları elə bir üç oğlana Ağdam rayonunun üç oğlan kəndinə period oldum. Oradan da bu səhətimdə problemlər, ona görə xəstələnib, məni papan qospitalına ezam etdilər. Xəstəliyimdə sol ciyər, yəni ki, sol ciyərdə problem yarandığı üçün, yəni ona görə mən gəlib qospitala düşdüm, o vaxtı bu zurnada qospital idi. Yəni, yaxınlarımın, əzizlərimin yəni, köməyi sayəsində mən ayağa durmayı bacardım. Yəni, həmən insanam ki, mən Həsənov İqbal, yəni, mənim komandir batalyonum olub, Həsənov Zahid, əslən Ermənistanlı olub. O təsdiqləyə bilər ki, mən təzdən gəlib könüllü pozisiyaya qayıtmışam. Yəni, mənə verilən qiymət budur. Mən gəldim, düşdüm elə bil ki, düşdüm qospitala, harasa ondan sonra buzovnaya period elədilər. Diaqnoz qoydular ki, yəni müharibə vaxtı, bu vaxtı yararsızdır. Müharibə vaxtı yenə də yararlıyam. Mən baş atıcı olmuşam. Mənim əsas səbəbim nədir ki, acı vayni biletdə baş atıcı kimi yazılmayıb. O vaxtı staşistrolog yazılıb. Yəni o da vayni bilet, bunun da mən iddiasını qaldırdım ki, yəni nəyə görə mən baş atıcı ola ola mənim vayni biletimə niyə vurulmayıb? Bizə acı sığorta çeki ayırmışdılar. Yəni o vaxtın belə bir qanunu vardı. Sığorta çeki ayırdılar, sığorta çeki də heç nə. Yəni bu təsdiqlənib. Deyirlər ki, yox, sığorta pulum da verilməyib. O vaxtın o da batdı, belə getdi. Dəyi məbləğ, yəni ki, indiki pula çevirəndə bəlkə bir 10 minə qədər. Qara köpüyünü də almamışam. Üstünə də düşürün, yəni ki, dedilər ki, dövlətin hesabında qalıb verilməyib. Səbəbi biz bilmirik. Ayağımı sübut eləyə bilmirəm. Yəni bu da orada olmuşdu. Ayağımda da xərçəng. Yəni bu fakt. Yəni onkologiyada qeydiyyatdayım. Buradan elə bil ki, 3 dənə şirub İran İslam Respublikasında Ərdəbil şəhərində əməliyyat olundu. Burada ona görə ki, həkimlər garantiya vermədilər. Əməliyyatdan sonraki yenə də gəldim, sənədləri üzə çıxartdım, prezidentin adına göndərdim, məktub göndərdim, telegram göndərdim. Tələbim odur ki, dedim, əlilimi istəyirəm də, sağlamlığımı qurban vermişəm. Mən öz haqqımı yenə istəyirəm. Mən başqa heç nə istəmirəm ki. Hələ dərəcə mənə heç nə verilməyib. Azca ki, 97-ci iləcəm prezidentin sərəncamı var ki, müharibədə olub olmayanlara da 97-ci iləcəm əlillik olan əlillik müharibə knişkası, yəni ki, veteran knişkası verilməlidir. Halbuki mən təzə qurum açıldı Nərimanovda. Xəbəriniz olar yəqin ki, 11-11. Getdim. Natiq Əmirov cənabları. Baxdı, kağızlarda göstərdim, sənədlər hamısı olduğu kimi göstərdim. Dedi ki, bəs şeydi, baxın, bu qardaşa köməli eləyin. Dedim, Allah razı olsun. Getdim şöybə müdürü. Şöybə müdürü baxdı. O üçün belə, onlar özləri özəyində baxdılar kağızlara, narahat olmayın, əlaqə saxlayarıq. O üçün mən zəng elədim. Nə oldu müəllim? Bu iddialar haqqında, hamısının haqqında bəzi iddia qaldırdım. Əlilliyimdə, veteranlığımda, yəni hamısını iddia qaldırdım. Müdafiə Nazirliyi də, Vaykumatda sağ olsun, mənə arxivin kağızını verib. Yəni təsdiqinin kağız məndədir.
Yəni ki, həqiqətən falan vaxtdan bu xəstələnib. Bəli, yəni o təxris olum xəstələnməyim, yəni mənim qulluq elədiyim hamısı burdadır. Sənədlərim var. Vaykumat da onu təsdiqləyib. Yəni olduğu kimi təsdiqləyib. Gedir deyir, qayıdıb yalandan bəhanə eləyirlər ki, uşum, yox, sığortadan zəng eləyiblər. Və təzəm onkologiya belə elədi, onkologiya yenə də öz bildiyini elədi. Sən deyir, əkilinənin cavabını ver. Deyirəm, bəli, hər birinin kağızı da var da, fakt bunlar var da. Əkilinənin cavabını mən hardan gətirim? Yəni başdan soxta eləyirlər də, yəni kar yanaşırlar. Yəni belə deyim də, üzr istəyirəm. Yəni gəlib başdan soxduğun, yəni o şeydən eləmirlər, yəni olduğu kimi, yəni ona yanaşmırlar. Sonra da mən başımı aldadım axırda. Adət sığortaya yönəldiblər. Yenə də heç nə, ortalıqda bir şey yoxdur. Mətanatı aş şirkətində işlədim. Gördüm ki, ucum mənim fiziki gücüm mənə güc vermir. Sonra da belim qırılacaq, irə olsun. Onda mən bu yetimlərə kim baxacaq? Yoldaşım üzr istəyirəm, ağır şəkər xəstəsi. Vəziyyət bu yerdədir ki, sənədlərim, hamı qanunu, təzən dirilə travmatolog, yəni rəyini ilə bir dəfə mənim alacağı yazıblar. Onkologiya yalandan. Orada Fərəq xanım var. Fərəq xanımın əli ilə baxır. Həsusət üçüncü qrup düşür də, heç olmasa. Qayıdıb sonra da Elməddin doktoru var, həkim var. Elməddin öz bildiyini yenə də elədi. Yəni buradan, yəni binədən göndərirlər, yenə də onlar öz bildiyini eləyirlər məndən. Eyni təkrarlanmış kağızı mənə verir. Travmatologiya qaldı. Travmatologiya acığa düşdüm, travmatologiya getmədim. İlham Əliyev, cənablar, mənim xahişim odur ki, yəni mənim bu işlərimə, aidiyyəti orqanlara düzgün bir, konkret bir şey versinlər ki, işlərim, yəni ki, mən baş açısı ola ola, boş açısı yazılıb, boş açısı yazılıb. Könüllü polisiyaya qayıdanlardan biriyəm. Yəni, kaş kələ şəhid olardım, bəlkə də bu günləri görməyəydim. Yəni ki, fakt, mən canımı qurban verdim də, yəni sağlamlığımı itirdim. Mənim də arzularım vardı, mənim də çox ürəyimdə arzularım vardı. Hamısından mən məhrum olundum. Heç olmasa mənə bu işdə, mənim bu sığorta məsələmdə, mənim bu pensiya məsələmdə, bunlara mənə köməkli olsun. Mən hüquqlarımı bərpa eləmək istəyirəm. Mən də istəyirəm ki, ürəyim istədiyim kimi böyüdüm. Ona təhsil verim, istədiyim kimi onu boya başa çatdırım. Belə vəziyyətdə mən neyiniyim? Mən bilmirəm, malcanın pulunu fikirləşim. Xəstəliyimlə gedim, mən heç olmasa 3 aydan bir mən malca götürməliyəm. Mən bunu eləyə bilmirəm indi. Uşaqlar da belə bu vəziyyətdə. Mən bilmirəm hansını eləyim. Mən çatdıra bilmirəm. Yəni xahiş edirəm bu işdə mənə dəstək olsunlar. Aidiyyəti orqanlara tələbim odur ki, bu işlərdə mənə kömək eləsən. Başdan soxdu, mənə yanaşmasınlar. Bu işlərin fakt sənədlər olduğu kimidir. Yəni mənim korpus komandirim olub Kərim Vəliyev. İndi general leytenantdır, mayordur, bilmirəm. Mənim korpus komandirim olub o. Yəni o görsə, Qorxmaz Qarayev olub, general polkomnik olub, general leytenantdır, bilmirəm. Mənim korpus komandirim, bu da mənim brigada komandirim olub. O, yəni ağzından çıxdılar, məni tanıyırlar onlar, mənim haqqımda eşidiblər. Yəni bunlar bilirlər, mən kiməm. Yəni xahiş edirəm, buna hüquqi düzgün qiymət verilsin. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz sorğuya cavab olaraq, sözü gedən qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov tərəfindən kanalımıza bildirilib. Stat. Bakı şəhər sakini Həsənov İqbal Mirhəmidoğlunun əlilliyinin qiymətləndirilməsinə dair ilk və son dəfə 2019-cu ildə qeydiyyatda olduğu səhiyyə müəssisəsi tərəfindən göndəriş daxil edilib. Göndərişdə vətəndaşın xəstəliyinin başlanma tarixi 25 may 2018-ci il göstərilsə də, həmin xəstəliklə bağlı stasionar və ambulator müalicə alması barədə heç bir məlumat qeyd edilməyib. Bu səbəbdən ona imtina qərarı verilib. Həmin tarixdən sonra İqbal Həsənovun əlillik müddətinin uzadılması ilə bağlı əlillik alt sisteminə forma 88 daxil edilməyib, yəni əlilliklə bağlı rəsmi müraciət edilməyib. İqbal Həsənovun yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsi tərəfindən elektron sistemə göndəriş daxil edildiyi halda, həmin göndərişə əsasən vətəndaşın əlillik vəziyyəti ilə bağlı qanunvericiliyə müvafiq qərar veriləcək. Nəzərinizə çatdırırıq ki, əlilliyin qiymətləndirilməsi elektron infrastruktur üzərindən səhiyyə müəssisələri tərəfindən tərtib edilən forma 88 əsasında vətəndaş ekspert ünsiyyəti olmadan həyata keçirilir. Statın sonu. Məsələ ilə bağlı Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini Polkovnik Anar Eyvazov vətəndaşın nazirliyə məktubla müraciət edəcəyi halda məsələnin nəzarətə götürüləcəyini bildirib. Son olaraq Azərbaycan Dövlət Sığorta Şirkətinə ünvanladığımız sorğunun cavabında sözü gedən qurumun mətbuat katibi Elnur Hüseynquliyev İqbal Həsənovla danışaraq şirkətə dəvət etdiyini və dəstək göstəriləcəyini bildirdi.